Mal sahibi, mülk sahibi, hanı bunun ilk sahibi? Mal da yalan, mülk de yalan. Var biraz da sen oyalan. Bugün Ovaşvili'nin Qarğıdalı Adası filmi hakkında danışacağım. O film ki təbiətin, müqəddəs ananın qisası haqqındadır. O film ki bizim olmayan elə hər şey haqqındadır. Göyün altında, yerin üstündə bizim olan, bizə aid olan nə var ki? Nəhəng boşluq. Bu fani ömürdə hisslərimiz də bizim deyil, bizə aid deyil. O film ki bir qarış torpağın da bizə aid olmadığını xatırladır. O film ki həm də atışmasız, atəşsiz, qanqadasız müharibə, müharibənin dəhşətləri haqqındadır. O film ki Gürcüstan-Abxaziya müharibəsi vaxtı Gürcüstan-Abxaziya sərhəddindəki İnquri çayında təsadüfən yaranmış adacıqda əriyən bir qızın babasına bu adacıq Gürcüstana mı aiddir sualına babanın bu adacıq sahibinindir cavabı ilə başlayır. Baba sərhəddəki adacıqda qarğıdalı əkir, özünün tikdiyi daxmada nəvəsi ilə bir yerdə yaşayır. Daxmanı tikməyə başlayanda isə ayaqlarını yerə çırpır, torpağı qoxluyur, ovucluyur və sonra qazmağa başlayır. Bir çubuğa ağ parça bağlayıb adacığın ortasına sancır. Bir növ Allaha ağ bayraq qaldırır baba. Qazır, qazır, qazır. Budur, torpaqdan müşdük çıxır. Nədir bu müşdük? Nəyə işarədir? Müşdük işarə verir ki, bu adada bu babadan əvvəl də yaşayan olub. Ölən olub. Yeniyetməlikdən gəncliyə keçid dövründə olan qız uşağı sevginin, həyatın, törəmə instinktinin həm də fitnənin simvoludur. Üstəlik fitnənin, şərin simvolu olan yeniyetməni sərhədçilər də görür, duyur, ona söz atırlar. Babanın əkdiyi qarğıdallar böyüdükcə nəvəsi də böyüyür, gözəlləşir, qadınlaşır. Təzəcə qabarmış sinəsinə əlləyir, özünü oxşuyur və bir gün baba qarğıdalların arasından bir yaralı əsgər tapır. O əsgəri daxmaya gətirir, yaralarını sarıyır. Üstəlik, həmin əsgəri axtaran düşmənlərə də yalan deyir. Onu qoruyur. Ancaq zamanla o, yaralı əsgərlə nəvəsinin arasında yaxınlıq hiss eləyir. Yeniyetmə nəvəsi əsgərlə oynayır, qaçır, qovur. Ümumi götürsək, bu adacığı dünyanın İnquri çayındakı modeli də adlandırmaq olar. Belə olur, belə olur dünyada. Beləcə, qarğıdallar böyüyür, babaya boy vermir, qız böyüyür, yeniyetməliyə, qadınlıq mərhələsinə keçir. Bu keçidin fiziki, bioloji ağrısı qızın canından çıxdıqca yağış da şiddətlənir, su qalxır, su adanı yeməyə başlayır. Ada yoxalıb, suya qarışır. Baba qızı yola salır, özü daxmanın altındaca ölür. Pərdə çəkilir, pərdə açılır. Aha, bir qayıq təzədən adacığa yaxınlaşır. Gələn adam ayaqlarını yerə çırpır, torpağı qoxluyur, ovucluyur və sonra qazmağa başlayır. Qazır, qazır, qazır. Torpaqdan daxmanın altında qalıb ölən babanın, nəvəsinin, həmin yeniyetmənin oyuncağı çıxır. Beləcə çoxdan qapanmış dövrə təkrarlanır. Belə olub, belə olur dünyada. Günəşin altında yeni heç nə yoxdur. Hər şey formaca müxtəlif olsa da, mahiyyətcə eynidir. Göyün altı, yerin üstü, qum üstündə qurulu. Var, biraz da sən oyalan.